Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakı-Salyan yolunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. 3 nəfər ölüb. Baş Dövlət Yol Polisi İdarəsindən bildirilib ki, hadisə magistral yolun 29-cu kilometrliyində qeydə alınıb. İlkin məlumata görə, Hyundai Accent markalı 99TN320 dövlət nömrə nişanlı avtomobil xarab olaraq yolun kənarında dayanıb. Eyni istiqamətdə hərəkətdə olan KAMAZ markalı 42BM084 dövlət nömrə nişanlı avtomobil ona çırpılıb. Hadisə nəticəsində Hyundai Accent avtomobilində olan 3 nəfər qadın sərnişin həlak olub. Sürücü bir qadın və bir az yaşlı uşaq isə xəsarət alıb.